Toğrul Abbasov Ağcabədi rayonu Hacıbədəli kəndində doğulub. Anasını kiçik yaşlarında itirib. Vətən ona hər iki mənada ana olub. Vətənə torpağı olan sevgisi onu hərb sənətinə bağlayıb. En saylı hərbi hissədə müddətdən artıq həqiqi hərbi qulluqçu kimi xidmətə başlayıb. Vətən müharibəsi başlayan ilk gündən döyüşlər atılıb. Ən böyük arzu işğal olan torpaqlarımızı azad görmək, bu torpaqlarımızı gedib görmək öz gözüylə, öz arzusunu satıldı. Öz istəyinlə, onu heç kəs məcburləmədiyiz. Belə fikri xəyalı həmişə bu torpaqlarımızı yağı düşməni azad edilmək üçün hər bir an Ali Başkomandanın əmrini gözləyir. Toğrul Abbasov Füzulidə düşmənin müdafiə xəttinin yarılması zamanı qəhrəmancasına şəhid olur. 30 yaşında ən ali arzusuna çatır. Canından çox sevdiyi vətən torpağı şəhidini əbədi olaraq ağuşuna alır. Özü isə səbirsizliklə yolunu gözlədiyi körpəsini qucağına ala bilmir. Körpə balasını biz ona şəkillərdən tanıdacağıq. 7 ay da evli idi. Heç balasını görməmişdi. Amma ürəyində arzusu var idi ki, əgər qızım olarsa adını Yağmur qoyacağım. Biz onun arzusunu yerinə yetirdik. Vətən sağ olsun, başın ucu olsun. Çox mehriban, çox hörmətçi uşaq idi. Demək olar ki, hamının hörmətini qazanmışdı. Bax, qohumda da, qonşuda da, uşaqla o qədər mehriban danışırdı ki, heç kim ondan inciməmişdi. Yaxınları deyir ki, Toğrul mərd, cəsarətli, vətənpərvər olmaqla yanaşı, həm də ailə canlı idi. Deyir, get evə bizə deyək, uşaqlara deyək, papama deyək, mən gəlincə evdə oldum, mən də gəlirdim. İşdən gəlirdi, deyirdi, iş gülürdü. Axın zəfən atamla danışıb, dedi ki, papa biz yaxşıyıq, hər şey yaxşıdır. Narahat olmayın, gələcəm özüm, narahat olmayın. 27 günü vətən yoluna şəhid oldu. Mən qardaşıma fəxr edirəm. Toğrul Abbasov döyüşdə qəhrəmanlıq göstərdiyi üçün ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Pərviz İmranoğlu, Röya Qarabağlı, İlgün Qəmbərov, Xəbərlər.